إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له ونشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن محمداً عبده ورسوله أما بعد الواجز كتابنا أخو واجبات الصلاة Ya yəni, namazın vacib olan əməlləri. Takbiratu'l-intiqal və qulu semiallahu limen hamideh, Rabbana lekel hamd. Birinci təkkbirdən başqa namaz vaxtı deyilən bütün təkkiblər, həmçinin semiallahu limen hamideh və Rabbana lekel hamd sözlərini söyləmək عن أبي هريرة رضي الله عنه قال كان رسول الله صلى الله عليه وسلم إذا قام إلى الصلاة يكبر حين يقوم ثم يكبر حين يركع ثم يقول سمع الله لمن حمده حين يرفع صلبه من الركعة ثم يقول وهو قائم ربنا لك الحمد أبو هريرة رضي الله عنه دير كيف غنبر صلى الله عليه وسلم Namazə başlayarkən təkkbir edərdi. Sonra rüküə gedərkən yenə təkkbir edərdi. Sonra qamətini rüküdən qaldırarkən belə deyərdi: "Səmi Allahu liman hamidə". Qamətini tam düzəldəndən sonra belə deyərdi: "Rabbena lekel hamd". Thumma yukabbiru hīna yahwi, thumma yukabbiru hīna yarfə'u ra'sahu. ثم يكبر حين يسجد ثم يكبر حين يرفع راسه ثم يفعل ذلك في الصلاة كلها حتى يقضيها ويكبر حين يقوم من الثنتين بعد الجلوس وقد قال صلى الله عليه وسلم صلوا كما رأيتموني أصلي صلى الله عليه وسلم Başını səcdədən qaldırarkən yenə də təkbir edərdi. Yenidən səcdəyə gedərkən təkbir edər. Sonra başını səcdədən qaldırarkən yenidən təkbir edərdi. Sonra bütün namazda belə edər və namazını bitirərdi. 2-ci rükatda oturub 3-cü rükatə qalxarkən yenə təkbir edərdi. Artıq Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir ki: "Mən necə namaz qılarsam, siz də elə namaz qılın." وقد امر بذلك المسيء صلاته فقال انه لا تتم صلاه لاحد من الناس حتى يتوضا فيضع الوضوء على يعني مواضعه ثم يكبر ويحمد الله عز وجل ويثني عليه ويقرأ بما شاء من القران ثم يقول الله اكبر ثم يركع حتى تطمئن مفاصله ثم يقول سمع الله لمن حمده حتى يستوي قائما في النبي صلى الله عليه وسلم نمازه دزgın قلما kişiye bunu emrederek demiştir Aşağıdakı amilləri Amillər olmadan heç kəsin namazı düzgün olmaz. Tam dəstəmaz almalı, təkbir edib uca Allah həm səna deyib istədiyi qədər Quranı oxumalı. Allahu əkbar deməli, əzaları öz yerinə oturanə qədər səcdə etməli. Allahu əkbar deyib səcdədən qalxmalı və rahat oturmalı. Əzaları öz yerinə tapana qədər rükə etməli, qamətini düzəldənə qədər səmiəllahu liman hamida deməli. Hətta yəstəvi yə qamı, sümə yəqulu Allahu əkber, sümə yəscudu hətta tətma'inna mafasiluhu və mafasiluhu. Allahü əkbər deməli əzalar rahat oluna qədər səcdə etməli. Allahü əkbər deməli əzalar rahat oluna qədər səcdə etməli, sonra başını qaldırıb təkbir etməlidir. Kim bunu etsə namazı tamam olar. ثم يقول الله أكبر ويرفع رأسه حتى يستوي قاعدا ثم يقول الله أكبر ثم يسجد حتى تطمئن مفاصله ثم يرفع رأسه فيكبر فإذا فعل ذلك فقد تمت صلاته Sonra جالير كنجي واجب لردان التشهد الأول برنج تشهد عن ابن مسعود رضي الله عنه قال ان محمدا صلى الله عليه وسلم قال اذا قعدتم في كل ركعتين فقولوا التحيات لله والصلوات والطيبات السلام عليك ايها النبي ورحمه الله وبركاته السلام علينا وعلى عباد الله الصالحين اشهد ان لا اله الا الله واشهد ان محمدا عبده ورسوله ثم ليتخير احدكم من الدعاء عجبه اليه فليدعو به ربه عز وجل. ابن مسعود دعيت شهاده محمد صلى الله عليه وسلم بلد مشتش. هذه شركات تنصون الارثوردوكتا بلدين. يعني التحيات شاهدوا أخيون التحيات لله والصلوات والطيبات.

Fə qala feiza cələstə fi vasatəssəlati faṭma'inna waftariş fakhidaka li-yusra thumma teşehhəd. Həminə peyğəmbər sallallahu alayhi və sallam namazını düzgün qılmayan kişiyə bunu əmr edərək demişdir. Namazın ortasında oturarkən rahatlan sol baldırını yerə qoy, sonra təşəhhüdü oxu. Üçüncü isə və yəcb alayda qama ila salati an yitkhed sutratan beyn yedeyi tamna al murur amamehu və takfu basra uma waraaha Namaz qılan namazə başlayarkən önündən keçməyin və gözünün yayınmasının qarşısını alan sütrə maniyə götürməlidir. Ansahli ibn Abi Hatma Qala qala Rasulullah sallallahu alayhi ve sellem: "Əgər sizdən biri namaz qılsa, örtüyə qədər namaz qılın və ondan uzaqlaşmayın ki, şeytan onun namazına mane olmasın." Sehl ibn Abu Hasma Peyğəmbər sallallahu alayhi ve sellem belə dediyini rivayet edir. Biriniz namaz qılarkən örtü olan yerdə qılsın və örtüyə yaxın dayansın ki, şeytan onun namazına mane olmasın. وعن ابن عمر قال قال رسول الله صلى الله عليه وسلم لا تصلي إلا إلى سترة ولا تدع أحدا يمر بين يديك فإن أبى فلتقاتله فإن معه القرين ابن عمر رضي الله عنهما مدن جلنا ويهتدير الله رسول الله صلى الله عليه وسلم بلبو مشتر Yalnız سترة olan yerde namaz kıl. Namaz vaqti heç kəsə qarşından keçməyə imkan vermə. Əgər kimsə qarşından keçməyə israrlı olarsa, ona qarşı mübarizə apar, çünki həqiqətən onunla bərabər yoldaş şeytan var, yəni qərini vardır. Wa tatahaqqaqu as-sutratu bil-jidari wal-ustuwani wal-asa al-maghruza wal-rahila ya'riduha fa yusalli ilayha wa aqallu ma yujzi mislu mu'akhiratil rahli Sütrə divardan, sütundan, əsadan, nizədən və yəhərdən ola bilər. Yəni, ən azı yəhər hündürlüyündə olmalıdır. Belə ki, sütrə qarşıya qoyulub o istiqamətdə namaz qılınır. Sütrən ən az hündürlüyü yəhərin arxa tərəfi qədər لحديث موسى ابن طلحه عن ابيه قال قال رسول الله صلى الله عليه وسلم اذا وضع احدكم بين يديه مثل مؤخره الرحل فليصلي ولا يبال من من مر وراء ذلك Musa ibn Talha atasından o da peyğəmbərdən sallallahu alayhi ve sellem-dən belə rivayet etmişdir. Biriniz qarşısına yəhərin arxa tərəfi böyüklükdə sətürə qoyubsa namazını qılsın və sətürənin arxasından keçənlərə əhəmiyyət verməsin. Dunuvul musalli min as-sutra. Namaz qılanın sətürə yaxın dayanması. An Bilal ennahu صلى الله عليه وسلم صلى وبينه وبين الجدار نحو نحو من ثلاثة أذرع بلال رضي الله عنه دير في غنبر صلى الله عليه وسلم نماز قلرد ونن لا دبار أرسن مسافة وعن سهل بن سعد قال كان بين مصلى رسول الله صلى الله عليه وسلم وبين وبين الجدار Məmmurush Şati. Cəhlib ibn Sa'd radillahu anh deyir ki, Peyğəmbərin sallallahu alayhi və sallamın namaz qılğan yeri ilə divar arasında bir qoyun keçən qədər məsafə var idi. Yəni artıq başını səcdəyə qoyduqdan sonra başı ilə stur arasında olan məsafə ə, qoyunun keçdiyi qədər bir məsafədir. Ayaq üstə durduğu zaman isə 3 dirsək məsafə olur. Fəizə ittəxədə sutratə fəlayədə şeyən yamur baynəhu və baynəs sutratə. Namaz qılan özünə sutra götürüb sə kiminsə özü ilə sutra arasından keçməyinə imkan verməsin. An Ibn Abbas inen Nebi sallallahu aleyhi ve sellem kana yusalli fe marrat shatun beyne yadayhi ila al hatta alzaqa batnuhu bil kıblati İbn Abbas radıyallahu der ki peygamber sallallahu aleyhi ve sellem namaz kılırdı bu zaman onun karşısından bir koyun geçir peygamber sallallahu aleyhi ve sellem Heyvanın karşısını almak için قبلية ترف وعن أبي سعيد الخدري أن رسول الله صلى الله عليه وسلم قال إذا كان أحدكم يصلي فلا يدع أحدا يمر بين يديه وليدرأه ما استطاع فإن أبى فليقاتله فإنما هو شيطان Əbu Said el-Xudri rəziyallahu anhu Peyğəmbərin sallallahu alayhi və sallam belə dediyini rəvayət edir. Biriniz namaz qılarkən başqasının öz qarşısından keçməsinə imkan verməsin. Keçmək istəsə bacardığı qədər onun qarşısını alsın. Əgər inadkarlıq etsə ona müqavimət göstərsin. Həqiqətən o şeytandır. عن عبد الله بن الصامت عن ابي ذر قال: قال رسول الله صلى الله عليه وسلم: اذا قام احدكم يصلي فانه يستره اذا كان بين يديه مثل اخره الرحل فاذا لم يكن بين يديه مثل اخره الرحل فانه يقطع صلاته الحمار والمراه والكلب الاسود. Əgər namaz qılan özünə sütünə götürməyibsə qarşısından keçən eşşək, qadın və qara it onun namazını batil edir. Abdullah ibn Əsəmit Əbu Zərdən rivayet edir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm belə demişdir. Biriniz namaza başlayarkən qarşısında yəhərin arxası böyüklükdə maneə qoyarsa, namaz yerini qorumuş olar. Əgər qarşısında yəhərin arxası böyüklüyündə maneə olmazsa, onun namazını eşşək, qadın və qara it batil edər. <coughs> Qultu ya abahdar ما بال الكلب الاسود من الكلب الاحمر من الكلب الاصفر مانددم اي ابو زر قِرْمِزِ كرمز بساريتن نفرغور قال يا ابن اخي سالت رسول الله صلى الله عليه وسلم كما سالتني فقال الكلب الاسود شيطان ابو زر اي Mən də peyğəmbərdən sənin soruşduğun kimi soruşmuşdum. O demişdi ki, qara it şeytandır. Tahrimul murur beyne yedeil musalli. Namaz qılanın qarşısından keçməyin haram olması. عن أبي جهيم قال قال رسول الله صلى الله عليه وسلم لو يعلم المار بين يدي المصلي ماذا عليه لكان أن يقف أربعين خيرا له من أن يمر بين يديه أبو جهيم في غنبار صلى الله عليه وسلم Namaz qılanın qarşısından keçən bunun nə dərəcədə günah olduğunu bilsə idi olduğu yerdə 40 dayanardı. Və bu onun üçün daha xeyirli olardı. Amma namaz qılanın qarşısından keçməsidir. E, yəni ravidəyə deyir ki, unutdum 40 il, 40 gün yoxsa 40 ay. Sutratul imamin sutratun lil ma'mum. İmamın sütrası mə'mumun da sütrası sayılır. İmamın sütrası, yəni arxadakıların da sütrası sayılır. Ən ibn Abbas qala: Aqbaltu rakiban ala atanin wa ana yawma idhin qad nahastu li ihtilama. Və Rasulullah sallallahu alayhi və sallam yusalli bin nasi bimine saf, fe marartu beyne yedey saf fe nezeltu fe arseltu l-etana tarta' ve dekaltu fi s-safi fe lem yunkir zalike aleyye ahadun bunun delili İbn Abbas radiyallahu anh'a deyir ki men eşeğin üzerinde gelirdim ve bundan önce götürdük ki eşeğ namazı batil edir namaz kılanın karşısından geçerse fətil edir. Yəni burada dəlil olaraq gətirir ki, mən də eşəyin üzərində gəlirdim. Həmin gün mən həddi buluğa çatmışdım. Peyğəmbər sallallahu əleyhi və səlləm Minada cemaata namaz qıldırırdı. Mən cərgələrin arasından keçib miniyimdən düşdüm və eşəyi buraxdım. Sonra cərgiyə qoşuldum, amma heç kəs bu hərəkətimə görə mənə irad tutmadı. Deməli, digər hədisdə keçir ki, eşək pozur. Bu hadisdə isə keçdi ki, keçdim, mənə heç kəs irad tutmadı. Həm də bildi ki, İbn Abbas radiyallahu anhu səffin arasından keçdi. Bu da o bildirir ki, səflərin arasından keçmək qolar batil etmir. Yəni imamın sutrası, arxatakilərin sutrası sayılır. Əsas olan odur ki, imamın qarşısından kimsə keçməsin. Və bundan sonra gəlir sünnə-us-səleh namazın sünnələri. Və sünnələri iki qismənə, qələviyyə və fiiliyyə bölünür. Namazın sünnələri 2 qismə bölünür. Deyilən və edilən, qələvi və fəili sünnələr. Əə, e, fə əmməl qələviyyə deyilən sünnələr aşağıdakılardır. Yəni sözdən olan sünnələr aşağıdakılar. Onlardan birincisi duaul istiftaḥ. İstiftaḥtu əsdır açılış duası. Wa aftaluhu ma rawahu Abu Hurayra radıyallahu anhu qala kana Rasulullah sallallahu aleyhi ve sellem izâ kebbera fi's salâti sakata nihetan qabla'l kıra'ati. Abu Hurayra radıyallahu deyir ki peygamber sallallahu aleyhi ve sellem tekbir getirir namaza başlarken Kur'an okunmadan önce bir az susardı. Fə qultu ya Rasulullah bi'e bi anta wa ummi ara'ayta sukutaka bayna takbiri wal qiraati ma mə taqul? Mən ona dedim: Ey Allahın elçisi, atam, anam sənə fəda olsun. Sən təkbirlə Quran oxumaq arasında bir an susursan, həmin vaxt nə deyirsən? قال أقول اللهم باعد بيني وبين خطاياي كما باعدت بين المشرق والمغرب اللهم نقني من خطاياي كما ينقى ثوب الأبيض من الدنس اللهم اغسلني من خطاياي بالثلج والماء والبرد sallallahu صلى الله عليه وسلم ki منهم أقول وقت في هذا أخيرا bu duanı الدعاء اللهم şərqlə, Qəlbi bir-birindən necə uzaq etmisənsə, məni də günahlarımdan elə uzaq et. Ağ paltar çirkabdan necə təmizlənirsə, mənim günahlarımı da elə təmizlə. Allahım, mənim günahlarımı qar yağış və buz ilə yu. İkinci isə gəlir istiadə. El istiadə qala Allahu Taala fa iza qara'ta al-Qur'ana fasta'iz billahi minash-şeytanir-racim.

Əbu Said el-Xudri radiusullah deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm namaza başlayarkən istiftaq duasını oxuyar və sonra belə deyər: Əużu billahi səmîil alim minəş şeytânir rəcîm min hamzihi və nəfxihi və nəfthihi. Mənası: Məlün şeytandan, onun tönədə biləcəyi dəlililikdən, təkəbbürlükdən, pis sözlərdən, eşidəndən və bilən Allaha sığınıram. Yəni bu da bildirir ki, Quranda keçir ki, Allaha sığının. Eee və sığınma formasını Peyğəmbər sallallahu alayhi və səlləm belə göstərmişdir. Yəni auzu billahi minə şeytanir rəcim yox. Yəni necə ki burada gəlir. Auzu billahi səmiel alim minə şeytanir rəcim min hamzihi və nəfxihi və nəfti deyilir. Eee 3-cü isə ət-təmin. Amin deməkdir. عن وائل بن حجر قال كان رسول الله صلى الله عليه وسلم إذا قرأ ولا الضالين قال آمين ورفع بها صوته وائل بن حجر رضي الله عنه يقول كي پیغمبر صلى الله عليه وسلم ولا الضالين وجسس دلتن آمين وعن أبي هريرة أن رسول الله صلى الله عليه وسلم قال إذا أمن الإمام فأمنوا Fəinnə men vāfəqa təminəhu təminəl məlāikəti gufira lähu mā taqaddəmin zənbi. Əbū Hurayra rəziyallahu anh dəyi şeyx peyğəmbərin sallallahu alayhi və sallam belə dediyini rivayət edir. İmam Amin dedikdə de, siz də de Amin deyin. Həqiqətən kiminsə Amin deməsi mələklərin Amin demələri ilə üst-üstə düşərsə keçmiş günahları bağışlanar. 4-cü el-qirāətu bə'dəl el fātiha. Fātiha-dan sonra Quran oxunur. أن أبي قتادة قال كان النبي صلى الله عليه وسلم يقرأ في الركعتين الأوليين من صلاة الظهر بفاتحة الكتاب وسورتين يطول في الأولى ويقصر في الثانية ويسمع الآية أحيانا وكان يقرأ في, في العصر بفاتحة الكتاب وسورتين Və kan yutul fi rükəti l-əula min salati s-subh və yəqsiru fi s-səniyə. Əbu Qatədə rədiəllahu anh deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm zöhr namazının ilk 2 rükəətində Fatiha surəsini və əlavə 2 surə oxuyardı. 1-ci rükəəti uzadar, 2-ci rükəəti isə qısaldardı. Bəzən oxuduğu ayəni bir az uca səslə oxuyub başqalarına eşitdirərdi. Əsr namazında da فاتسوراس نبعكسورا أخياردا شفنا مظن بنجركات وزادار كينجركات نساء كساكولاردا وعنه قال كان النبي صلى الله عليه وسلم يقرا في الركعتين الأوليين من الظهر والعصر بفاتحة الكتاب وسورا ويسمعنا الآية أحيانا ويقرا في الركعتين الأخريين بفاتحة الكتاب Əbu e, Qatə də e, başqa hədisdə belə buyurur: Peyğəmbər sallallahu əleyhi və səlləm zöhr və əsr namazlarının ilk 2 rükaətində Fatiə surəsini və bir surə oxuyardı. Bəzən oxuduğu ayəni e, biraz uca səslə oxuyub bizə eşitdirərdi. Son 2 rükaətdə isə Fatiə surəsini oxuyardı. وَتُسَنُّ الْقِرَاءَةُ فِي الْأُخْرَيَيْنِ أَحْيَانًا. Bəzi hallarda Son 2 rükəətdə Fatihadan əlavə surə oxumaq sünnədir. Li hadis Əbi Said أن النبي صلى الله عليه وسلم كان يقرأ في صلاة الظهر في الركعتين الأوليين في كل ركعة قدر ثلاثين آية وفي الأخرين قدر خمس عشرة آية أو قال نصف ذلك، وفي العصر في الركعتين الأوليين في كل ركعة قدر قراءة خمس عشرة آية وفي الأخريين قدر نصف ذلك Deməli bəzi hallarda son 2 rükətdə Fatihadan əlavə surə oxunmaq üçün nədir? Əbu Said radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm zöhr namazının ilk 2 rükəətində 30 aya miqdarında Quran oxuyardı, son 2 rükətdə isə 15 aya miqdarında və ya xod əvvəl oxuduğunun yarısı qədər oxuyardı. Əsr namazını ilk 2 rükəətində 15 aya miqdarında oxuyardı. Son 2 rükəətində isə əvvəl oxuduğunun yarısı qədər oxuyardı. والسنة أن يجهر بالقراءة في صلاة الصبح وفي الأوليين من المغرب والعشاء وأن يسر بها في الظهر والعصر والثالث من المغرب والأخريين من العشاء Sünnəyə görə məğrib və işa namazlarının ilk 2 rükaətlərində və sübh namazında Quran səslə oxunmalıdır. Məğrib namazının 3-cü rükaətinin, işa namazının son 2 rükaətinin, zöhr və əsr namazlarının səssiz oxunması sünnədir. 5-inci isə gəlir ki, et-tesbihu fir ruk'i was-sujud. Rükü və səcdədə təsbih etmək عن حذيفة قال صليت مع النبي صلى الله عليه وسلم فكان يقول في ركوعه سبحان ربي العظيم وفي سجوده سبحان ربي الأعلى حذيفة رضي الله عنه يقول من پیغمبر صلى الله عليه وسلم نبيلك نماز سبحان ربي العظيم سجده سبحان ربي الأعلى وعن عتبة بن عامر قال كان رسول الله صلى الله عليه وسلم إذا ركع قال سبحان ربي العظيم وبحمده ثلاثة وإذا سجد قال سبحان ربي الأعلى وبحمده ثلاثة عتبة بن عامر دير في پیغمبر صلى الله عليه وسلم ركودة 3 سبحان ربي العظيم وبحمده دير دي سجدة سبحان ربي الأعلى وبحمده, وبحمده دير Altıncı, الزيادة في الاعتدال من الركوع على قول ربنا ولك الحمد بإحدى هذه الزيادات ملء السماوات وملء الأرض وملء ما بينهما وملء ما شئت من شيء بعد ركضان قال ربنا لك الحمد شوزنا أشار داكيدوالله ربنا برنا الله يتمكس Duaların biri belədir: "Min as-samawati wa min al-ardi wa min ma baynahuma wa min amaa'shita min shay'in ba'd." Göylər və yer dolusu, onların arasında və sənin istədiyin qədər sənə həm də olsun. Fə inşa iqtasara ala hadi ziyada wa inşa atamma bi qawlih. Namaz qılan insan istəsə bu əlavə ilə kifayətlənə, istəsə aşağıdakı duanı da əlavə edə bilər. Əhlə səna və məcd, haqqı məa qala aləb və künnə ləka abdu, lə mənni lə ma atita və lə muatı lə ma manəta və lə yənfə'u zəl cəddi mənka lə cəddu. Yani bu duanı da əlavə edə bilər. Ey Allahım, tərifə layiq olan sənənsən. Bəndələrin biz hamımız sənin bəndələrinik dedikləri ən yaxşı söz belədir. Sənin əta etdiyinə heç kəs mane ola bilməz, sənin qadağan etdiyinə isə heç kəs əta edə bilməz. Mal dövləti və cah-cəlalı ilə güclü olan insan bununla səndən, sənin əzabından qurtula bilməz. Rabbena ولك الحمد حمدا كثيرا طيبا مباركا فيه كما يحب ربنا ويرضى. Ya da mubarakan alayhim bunu da deyə bilər. Ey Rəbbimiz, həm sənə, sənə məxsusdur. Sənə çoxlu gözəl və mübarək həmd olsun. Rəbbimiz necə sevir və razı qalırsa elə. 7-ci isə əd-dua u beyne səcdəteyn. İki səcdə arasında dua etmək. Ən-Hüdayfə təənə nəbi sallallahu alayhi və sallam kaan yəqulu beyne səcdəteyn: "Rabbighfirli, Rabbighfirli." Hüzeyfer radiyallahu anh deyir ki, Peygamber sallallahu aleyhi ve sellem iki secde arasında belə deyirdi. Rabbi xfirli, Rabbi qfirli. Ey Rabbim, məni bağışla, ey Rabbim, məni bağışla. Və sözsüz ki, bunu çok da demək olar. 2 üç, daha artıq. Hüva an ibn Abbasin, anna nebiyya sallallahu aleyhi ve selleme, kan yaqulu bayna sajdetayn allahumma ğfirli warhamni vəcburni vəhdinni vərzuqni İbn Abbas radiyallahu anhuma deyir ki peyğəmbər sallallahu alayhi və sallam iki səcdə arasında belə deyərdi. Yəni oxuduğumuz duanı allahumma ğfirli warhamni vəcburni vəhdinni vərzuqni. Ey Allahım məni bağışla, mənə rəhmət, öz xəzinəndən mənə aldıqlarının əvəzini ver, məni hidayət yoluna yönəlt və ruziləndir. سكزنج الصلاة على النبي صلى الله عليه وسلم بعد التشهد الاول لفعله صلى الله عليه وسلم ذلك بدون تشهد صلى الله عليه وسلم صلوات تمش شنو كيف صلى الله عليه وسلم بليد عن عائشة قالت كنا نعد لرسول الله صلى الله عليه وسلم سواكه وطهوره فيبعثه الله فيما شاء ان يبعثه من الليل فيتسوك ويتوضا ثم يصلي تسع ركعات لا يجلس فيهن الا عند الثامنه فيدعو ربه فيصلي على نبيه ثم ينهض ولا يسلم ثم يصلي التاسعه Feyaqud thumma yahmadu rabbahu wa yusalli ala nabiyhi sallallahu alayhi wa sallam wa yad'u thumma yusallimu. Ashar radiyallahu anhu deyir ki biz peyğamber sallallahu alayhi wa sallam üçün misvak və dəstəməz suyunu hazırlayardık. Allah gecə istədiyi vaxt onu o yadar, o da qalxı misvaklanar və dəstəməz alardı. Sonra 9 rükat namaz qılırdı. Rükatlərinin heç birində əyilməzdi yəni təşəvvüd üçün. E, yalnız 8-ci rükətdə oturar və Rəbbinə dua edər. Peyğəmbərinə, yəni özünə salavat deyərdi. Demə dəllilullah hissəsi burasıdır. E, salavat deyərdi. E, sonra salam vermədən ayağa qalxar, sonra 9-cu rükəti qılar və oturardı. Sonra Rəbbini həmd edər, peyğəmbərinə, yəni özünə salavat deyər, dua edib salam verərdi. 9-cu əddua vədə təşəhüd il-avval və sani sava. 1-ci və 2-ci təşəhüdlərdən sonra dua etmək. 1-ci təşəhüddən sonra belə deyilir. İbn Məhsud deyir ki, həqiqətən Məhəmməd sallallahu əleyhi və səlləm belə buyurmuşdur. اذا قعدتم في كل ركعتين فقولوا التحيات لله والصلوات والطيبات السلام عليك ايها النبي ورحمه الله وبركاته السلام علينا وعلى عباد الله الصالحين اشهد ان لا اله الا الله واشهد ان محمدا عبده ورسوله ثم ليتخير احدكم من الدعاء اعجبه اليه وليدعو ربه عز وجل دمى ابن مسعود rəziyallahu anhum deyir ki Peyğəmbər sallallahu alayhi və sallam belə deyirdi. Hər 2 rükətdən sonra oturduqda belə deyin. Yəni oxuduğumuz bu təşəhüdü oxuyun. Bunu dedikdən sonra istədiyiniz duanı seçin və onunla Rəbbinizə dua edin. Və ammə ba'də sani, ikinci təşəhüddən sonra isə يعني عن ابي هريره قال قال رسول الله صلى الله عليه وسلم اذا فرغ احدكم من التشهد الاخر فليتعوذ بالله من اربع من عذاب جهنم ومن عذاب القبر ومن فتنه المحيا والممات ومن شر المسيح الدجال İkinci teşehüddən sonra isə belə deyilir. Abu Hüreyra rədiyəllahu anhu peyğəmbərin sallallahu alayhi və səlləm belə dediyini vət edir. Sonuncu teşehüdü bitirdikdən sonra dörd şeydən Allaha sığınım. Cəhənnəm əzabından, qəbr əzabından, diri və ölülərin fitnəsindən, Məsih dəccalın şərrindən. Onuncu isə et-teslimətü saniyə, ikinci təslim. لأنه صلى الله عليه وسلم كان يسلم تسليمتين كما جاء عن ابن مسعود أن النبي صلى الله عليه وسلم كان يسلم عن يمينه وعن يساره السلام عليكم ورحمة الله Assalamu alaykum rahmatullah hatta yura bayadu khaddihi. 2-ci salam. Peyğəmbər sallallahu alayhi vəsəlm 2 dəfə salam verərdi. Necə ki bu haqqda İbn Məscud radhiyallahu anhu rivayet nəql olunur. Rəvayətdə deyilir ki, Peyğəmbər sallallahu alayhi vəsəlm sağ və sol tərəfə Assalamu alaykum rahmatullah, salamun alaykum və rahmatullah sözləri ilə salam verərdi. O salam verərkən arxadan baxdıqda yanaqları görsənərdi. Və rubbama اقتصر على تسليمة واحدة كما جاء عن عائشة أن رضي الله عنها أن النبي صلى الله عليه وسلم كان يسلم في الصلاة تسليمة واحدة تلقاء وجهه يميل إلى الشق الأيمن شيئا بعض هاللارد إيسا يالنز بير ترفة سلام vererdi بير ترفة سلام ورمك لك فايت Əşrəf elan deyir ki, peyğəmbər sallallahu əleyhi və səlləm namazda üzünü bir az sağ tərəfə çevirib yalnız bir salam verərdi. Və bundan sonra gəlir fəili sünnələr. İnşallah əl-əlik bunla kifayətlənək. Allah təala eşidib yaxşılığına təvall olanlardan olsun. وصلى الله على نبينا محمد وعلى اله وصحبه وسلم